Evdə gördüyünüz hər bir əşya, hər bir şey evdə qalacaq dəyərli izləyicilər. Hər şey. Salam dəyərli izləyicilərim. Mən bir daha yalnız bizdən sahibi Bəhruz qarşınızdadır. Və dəyərli izləyicilərim, qəşəng bir variant çıxartmışam inşallah. Gördüyünüz kimi Naramin Nurşadlı Sarayından üzbəüz küçədə 2 mərtəbəli evin satışına gəlmişik. Dəyərli izləyicilərim, o ruslar demişkən, svejidə, yəni təzə evdir. 2 mərtəbədən ibarətdir. Mərtəbələr arası monolit betondur, dəyərli izləyicilər. Və indi isə evi sizə təqdim edirəm. Zəhmət olmasa yolu göstər. Nəqliyyat vasitəsinə 30 metr məsafəsi var. Evimiz kombi sistemi ilə tərcih olunub, dəyərli izləyicilər. Splaşnoy istipoldu. Zalı göstərim sizə. Hə, və dəyərli izləyicilər, ilk öncə bir də məlumatı verim ki sizə. Evdə gördüyünüz hər bir əşya, hər bir şey evdə qalacaq dəyərli izləyicilər. Hər şey. Birinci mərtəbədə yerləşən hamam və sanuzeli təqdim edirəm. Dəyərli izləyicilər, gördüyünüz kimi mətbəxi sizə təqdim edirəm. İstipoldan ibarətdir. Pəncərəsi həyətə baxır. Və indi isə dəyərli izləyicilərim, ikinci mərtəbəni sizə təqdim edirəm. Bir daha nəzərinizə çatdırım ki, nə varsa evin içində qalacaq. Burada bir yataq otağımız var. Hamam sanuzelini sizə təqdim edeyim. Bir yataq otağımız da bu hissədə yerləşir. Bir daha nəzərinizə çatdırıram. Gördüyünüz hər bir əşya birinci, ikinci mərtəbədə yerləşən elektronikadan tutmuş hər bir şey evin içində qalacaq. Və burada da balkon hissəsidir. Və dəyərli izləyicilər, gördüyünüz kimi bugünkü evin koordinatları bu civardan ibarətdir. Evimiz 2 mərtəbədən ibarətdir. Qeydiyyat yoludur, yəni tex pasport. Propiska hədiyyə olacaq dəyərli izləyicilər və gördüyünüz hər bir əşya bu evin içində qalacaq. Bu ev heç kəsdə yoxdur. Bu dəqiqədən ibarətdə satışa çıxarılıb. Yəni trenajorla üzbəüz küçədə yerləşir, Ramin Nurşadlı Sarayından yaxınlığında. Evimizin qiyməti 170 min manatla startlı qiyməti bu gündən etibarən satışa verilir. Real alıcılara xahiş eləyəcək ev sahibi tərəfindən qəşəng endirim olunacaq. Real alıcılar da mənim səhifəmlə gələnlərə də ki, gözəl endirimi, xüsusi endirimi özüm eləyəcəm. Təşəkkür edirəm. Mən yalnız bizdən əmlakçı Bəhruz. Xidmətinizdə dayanmaqdan şərəf hissi duyuram. TikTokda, Instagramda, YouTube'da rəylərinizi gözləyirəm. Gəlin və bizdən razı qalın.